atama fəxr edirəm ki, mənim atam vətən uğrunda şəhid oldu. Onlar öz amalları uğrunda savaşaraq, bu dünyada insanın çata biləcəyi ən yüksək mərtəbəyə, şəhadətə qovuşdular. O zirvə ki, tarix boyu çoxları oranı fəth etməyə cəhd edib. Amma hər kəsə bu qismət olmayıb. Əsasını haqq uğrunda savaş, Kərbəla məktəbindən götürən şəhidlik Allahın insan üçün bəyəndiyi ən üstün cəhətdir. Otuz illik həsrət və 44 günlük müharibə. Bu, müstəqil Azərbaycanın tarixində baş vermiş ən önəmli hadisə idi. Bütövlükdə xalqımızın birliyi, Azərbaycan ordusunun gücü, əskər və zabitlərimizin vətənə olan sədaqəti, həqiqi hərbi xidmətdə olan, eyni zamanda könüllü olaraq döyüşlərə atılaraq üç rəngli bayrağımızı sinəsinə sipər edən igid oğul və qızlarımızın şücaəti sayəsində işğal altında olan Qarabağın böyük bir hissəsi azad olundu. 27 sentyabr 2020-ci il başlayan və 10 noyabr 2020-ci il tarixində bitən aktiv müharibədə bütün istiqamətlərdə düşmənə ağır zərbə vuruldu. 3000-ə yaxın şəhid, 10000-ə yaxın yaralımız olsa da, 30 ildir yalnız uzaqdan baxdığımız torpaqlara qovuşduq. Qələbəyə inam, qəlbində imanla şəhid və qazi olanların böyük əksəriyyəti elə 1-ci Qarabağ savaşından sonra dünyaya gələn nəsil idi. İllərdir düşmənin üzümüzə vurduğu tənəni, alnımızda olan qara ləkəni 44 gün ərzində silən şəhidlərə, qazilərə, onların ailələrinə və övladlarına xalq olaraq borcluyuq. Mübarizim TV olaraq biz də öz növbəmizdə şəhidlərimizin tanıdılması istiqamətində üzərinə götürdüyümüz müqəddəs missiyanı davam etdirmək və gələcək nəsillərə bunu yadigar qoymağı borc bilirik. 44 günlük vətən müharibəsində Ya Allah, Ya Məhəmməd, Ya Əli, Ya Hüseyn deyərək düşmənin üzərinə atılan igidlərdən biri haqqında danışacağıq bu gün. Havla vələ quvvata illa billahil aliyyul azim. Rəhbəkə ya Hüseyn. Rəhbəkə ya Hüseyn. Azərbaycan xalqımız, qardaşlarımız, canımız, ziyələrimiz. Ondan adım etdiyik. Bax, gördüyünüz bu Badagiz, Badagiz rayonu altısına çevirmişim. Mübarizim TV bu dəfə Elvin Kərimovun şəhidlik yoluna işıq salacaq. Elvin Mürşidoğlu Kərimov 13 sentyabr 1985-ci ildə Biləsuvar rayonunun Çaylı kəndində anadan olub. Azərbaycan ordusunun kiçik çavuşu olan Elvin Kərimov 2016-cı il aprel döyüşlərində xüsusi şücaət göstərib. 44 günlük vətən müharibəsi zamanı Suqovuşanın azadlığı uğrunda gedən döyüşlərdə savaşıb. Elvin Kərimov oktyabrın 10-da Suqovuşan döyüşləri zamanı şəhid olub. Biləsuvar rayonunun Çaylı kəndində dəfn olunub. Azərbaycan prezidentinin sərəncamına əsasən Elvin Kərimov ölümündən sonra vətən uğrunda Suqovuşanın azad olunmasına görə, Laçının azad olunmasına görə medalları ilə təltif edilib. Ailəli idi. 3 qızı yadigar qalıb. Mənim yoldaşım vətəninə, millətinə, ailəsinə çox bağlı biriydi. Mehriban ata idi, qayğı keş həyat yoldaşı idi. Balaca qardaşımız idi, əzizimiz idi. Elvin bizim canımız, cigarımız. Elvin mənim öz balam kimi, qaynım balasıdır. Öz balam kimi onları böyütmüşəm. Şəhid kimi yaşadı. Çünki şəhid kimi yaşadı və şəhid kimi də. Dünyadan köçdü. Onun şəhid kimi yaşamağının imanı idi, təqvası idi, ibadəti idi, əhl-i beytə olan məhəbbəti idi. Elvin elə bir oğul idi ki, imanlı, dinli, dindar, cəmiyyət içində uşaqla uşaq, böyüklə böyük, heç kimi,
heç vaxtı narazı yola salmazdı. Həmişə istəyərdi ki, ortalıqda razılıq olsun. Mən qanımla fərq edirəm. Qanım Hüseyin şəhididir. Mən Hüseyin qonağıdır. Bu mənə qanım olmayıb, qardaş olub həmişə. Qorxmazlıq söhbəti yox idi onunla. Nədənsə qorxsun, yəni həqiqətən də elə bir şey yox idi. Mənim atam qayalı keşi idi. Şəhidlik məqamına çatanlar Allah tərəfindən seçilmişlərdi. Onların bu mərtəbəyə yüksəlməsi heç də elə-belə deyil. Şəhadət məqamına çatanları birləşdirən dəyərlər var ki, onlardan ən əsası imandır. Elə doğmaları Elvin barəsində danışarkən, onu imanlı, qəlbində Allah sevgisi olan biri olaraq xarakteriz etdilər. Dininə bağlıydı. İbadət eləyirdi, namazından qalmırdı, orucundan qalmırdı. Demək, döyüş gedirdə öz işçi yoldaşlarına yazıb ki, bax, nə eləyirsən elə, tez evədə əsas can almazı yaddan çatma, bir də möhürlü, bu Allah'ın olsun, elə yazıb. Ha, namazımızı qılıb gedəcük. İmam Hüseyin aşqı deyimsə, Əbəlfəz ağanı çox istəyir, həqiqətən. Özü Məhərrəm aylarında çox vaxt çalışırdı ki, indi 5 gün, 3 gündə olsa icazə alsın, gəlirdi Məhərrəmdə iştirak edirdi. Elvin həyatını şəhadət eşqi ilə yaşayıb və bu zirvənin arzusunda olub. Elə ona görə də hərbini seçib. Daim özünü inkişaf elətdirib və hər addımında şəhidliyə hazırlaşıb. Yaxınlarını da sanki buna hazırlayıb. Ayın 9-cu günü idi, axırı zəfə onunla danışdıq, dedim, day, şəhadət iyisi gəlir, dedi, yox, bizə şəhadət nəsib olmaz, İmam Hüseynin yanında xəcalət deyil. O, oktyabr onu şəhid oldu da, 27-dən vuruşdu, ayın 10-cu günü, o günə qədər o insan bir dənə deyil ağzından, məsələn, çıxartmaq ki, mən qazi olum. Yox, qazi sözünü dedi, işlətmədi, ancaq şəhid sözünü işlətmədi. Dediqi də oldu, istədiqinə də çatdı, şəhidliqə ucaldı. Bizi də qatdı şəhidlər ailəsinə. Allah bütün şəhidlərimizi rəhmət eləsin. Onların qarşısında baş əyirəm. Onlar ki, bu vətən yolunda şəhid oldu. Elə bilginən ki, ana vətənimizdir, ana torpağımızdır. Həmişə biz onların qarşısında baş əyirik. Nə qədər də yaşasaq, onların borcundan çıxanmərik. Onların həqqi bizim boynumuzdadır. Elvin bir ata, həyat yoldaşı, eyni zamanda qardaş idi. Təbii ki, bir qadın üçün həyat yoldaşını, bir qardaş üçün qardaşını, övlad üçün atasını itirmək çox ağır bir hisdir. Gecələr damla-damla axan göz yaşlarımda, gündüzdə yol çəkən gözlərimdə. Elvin 10 ili bizlə ilə oldu, elə həyat yoldaşı idi. Xoşbəxt günlərimiz Elvin özü ilə apardı. Elvin mənim qara talihim, nəsilim, mənim ömürlük həsrətim. Söz var, deyir ki, o Əbəlfəz ağa şəhid olanda, deyir ki, belim sındı. Mən hələ bu Elvinə qədər onu dərk eləməmişdim. Mən ondan sonra dərk elədim ki, o
Ağa, əli niyə belinə qoyub ki, mənim belim sındı? Niyə belə yazdın mənim bəxtimi, qismətim, talihim, qaradır Allah, ən böyük hədiyyəm, atasızlıqam, qəlbimdə sağalmaz, qaradır Allah. Bugün Elvinin ailəsi, doğmaları onunla fəxr edir, qürur duyur. Çünki o, həqiqətən də başucalığı gətirən bir addım atıb. Elvin vətən yolunda şəhid oldu. Başımızın ucasıdır. Ondan fəxr edirik. İtkisi az olsa da bizə, yenə ondan fəxr edirik. Dözürük bu itkiyə. Mən fəxr edirəm ki, şəhid Elvinin bacısıyam. İmam Hüseyin qonağı şəhidə. Fəxr edirəm ki, mənim şəhid Mücahid Kərimov Elvin kimi bir dayım var. Elvinin öz yeri də cənnətdir inşallah. İmam Hüseyin qurbandılar. Yenə də fəxr edirəm ki, mən ona İmam Hüseyinin qonağıdır. Mən ondan təsəlli tapıram. Deyirlər köhnəlir qəm ildən ilə, mənimsə göz yaşım hey dönür selə, ömrümü sürürəm atasız belə, ürəyim atamı istəyir ana. Şəhidlik məqamını, onun fəlsəfəsini bu dəfə Elvinin timsalında öyrənməyə çalışdıq. Allahın sevdiyi bəndələri üçün qoyduğu bu yolu getmək və sonda səadətə qovuşmaq insanlığın ən kamil nümunəsidir. Xoş o cismin halına ki, şəhadətdən, şəhidlikdən dünyadan köçdü. Şəhidlər ölmür, şəhidlər insanlıq mühitinin şamlarıdır. Onlar yanırlar ki, insanlıq mühiti işıqlansın. Yatdığın torpağa gül çiçəksəm, axa göz yaşım başını töksəm, girsəm məzarına boynumu büksəm, durub evimizə gələrsən ata.